gənclər, axşamınız xeyir oyanan gənclər. Oyanıb bizi kim izləyirsə bu dəqiqə demək olar ki, hər kəs gəncdir. 2x2 kimi hər şey aydındır ki, siz bizi seyr edirsiniz. Çünki 2x2 gənclik bizimki. Bu bizim sloqandır və siz də gəncsinizsə, o zaman siz bizimləsiniz. Və əlbəttə, başlayar-başlamaz dərin təşəkkürümü bildirmək istəyirəm. Xüsusilə geyimimə görə, geyimim bu günlərdə də Türkiyəndəndir. Mən artıq bir həftədən çoxdur ki, Türkiyəndən geyinirəm və özəlliklə geyimimə görə də Türkiyəndə dərin təşəkkürümü bildirmək istəyirəm. Türkan, həqiqətən də səni çox möhtəşəm göstərir. Mən də geyimimə görə hər zamanki kimi Fikrət kolleksiyasına dərin minnətdarlığımı bildirirəm. Amma geyimə bir aksesuar var, papağı. Papağı indi Nurun başından aldım. Eyb etməz də, hə Nur? Etirazı yoxdur. Yəni, gördüm, elə baxar-baxmaz düşündüm ki, obrazımı bugün mütləq tamamlayacaq. Təşəkkürlər qardirobdakı olan aksesuara görə. Aksesuarlardan söhbət düşmüşkən, Pink və He Accessories bizim dəyərli dostlarımızdır ki, aksesuarları biz yalnız və yalnız onlardan əldə edirik. Amma efri başlayar-başlamaz, dəyərli dostlarımıza təşəkkürümüz var ki, ilk öncə gəl elə bizim Nicata təşəkkürümüzü bildirək və görək, Nicat, bu dəfə bizə nə kokteyl hazırlayacaq bizim FD House barımız? Axşamınız xeyir. Bugün sütlü tiyələkli kokteyl olacaq. Hətta burada şokolad da var. Şokolad ukraşeniyə kimi. Dəl, dekor kimi. Amma biz hər dəfə bunu qeyd edirik və deyirik ki, bizim FD House barımız alkoqola yox deyir, biz yalnız və yalnız sağlam kokteyllər hazırlayırıq və əlbəttə ki, bütün gəncliyi sağlam, alkoqolsuz və eyni zamanda ziyanlı vərdişlərdən imtina etməyə dəvət edirik. Çünki biz sağlam həyat tərzi sürürük, axı biz gənclərik. Bəli, və gənclin sağlam enerjisi də hardan qaynaqlanır, Firan? Əlbəttə ki, Hell-dən. Hell bizim dəyərli dostumuzdur. Hell-siz həmin demişkən bizim bir günümüz olmasın. Çünki enerji qaynağımızı biz yalnız və yalnız Hell-dan əldə edirik. Və tam faiz, 100% əmanət veririk ki... Hell təbii enerjini sizə verəcək və Hell-in bir neçə çeşidləri də var ki, siz özünüz, öz dadınıza uyğun artıq onları seçib enerji qaynağı ilə dola bilərsiniz. Problemlər, sınaqlar, öhdəliklər. Həyatın özü. Sabitlik sizi yorur. Belə ki, hərəkət etmək çox çətindir. Davam etmək, yoxsa təslim olmaq. Seçim sənindir. Uğur sənin üçün əl çatandı. Sadəcə onu reallaşdırmalısan. Sən özünün ən yaxşı şansınsan, bunu bilirsənmi? Seçilmiş yolun sənə hər dəfə yeni imkanlar gətirir. Xəyallarına görə davran, şansını qaçırma. Enerjinin tükəndiyini hiss etdiyində isə bir anlıq dayan və gücünü topla. Şəyə nail ola biləcəyinə əminik. Sən istəklərinə bələdsən, biz isə onları reallaşdırmaq üçün enerjini təmin edirik. Hell Energy. Və əlbəttə ki, bir dəyərli dostumuz da var ki, bu Saloğludur. Saloğlu Azərbaycanda artıq 17 ildir ki, fəaliyyət göstərir və əsl Azərbaycan brendidir. 17 il ərzində elə bir kampaniya olmadı ki, Saloğlu ona start verməsin. Amma hal-hazırda keçirən kampaniya həqiqətən də möhtəşəmliyi ilə seçilir. Bezmisənsə, evdə dəyişiklik etmək istəyirsənsə, o zaman Ulduz 14.41 ilə əlaqə saxla. Saloğlu sənin ən dəyərli dostun olacaq bu sırada. İllərdir Azərbaycanın mebel sektorunda liderliyi qoruyub saxlayan Saloğlu şirkətindən daha bir möhtəşəm fürsət. Siz 28 parçadan ibarət qonaq və yataq otağı, yumşaq mebel dəsti və jurnal masasını 2540 manata deyil, cəmi 1990 manata əldə edə bilərsiniz. Çatdırılma, quraşdırılma və mebellərə zəmanət isə dəyərli dostumuz Saloğludan sizə hədiyə. Ulduz 14.41-ə zəng edərək kampaniya haqqında məlumatı əldə edə bilərsiniz. Və əlbəttə ki, bu günləri bizim musiqi zövqümüzü biz kiminlə kökləyəcəyik? Biz Buta Art Müziklə kökləyəcəyik ki, dəyərli dostlarımıza təşəkkürümüzü bildirmək istəyirik Vüqara və Elçinə. Çox sağ olun, bu gündə özəl ifalar olacaq əminəm. Rəqs edəcəyik, stresi atacaq və əlbəttə ki, səhərə artıq pozitiv başlayacaq. Pozitiv də bizdən artıq sizə ötürüləcək. Amma bu günləri biz maraqlı bir mövzu qoymuşuq. Bugün biz sağlamlıqdan danışırıq, səhiyyədən danışırıq. Elə düşünürəm ki, həftə öncələri təhsildən danışırıq.
danışdıq, mədəniyyətdən danışdıq, idmandan danışdıq. Bugün də deyirəm bir balaca gəl fikrimizi səhiyyəyə yönəldək. Bəli, çünki gənclik bizim gələcəyimizdirsə, elə səhiyyə də gənclərin əlində daha hazırdır. Çünki gənc həkimlərimiz və belə desək, gənc tibb ixtisası üzrə gedən bir çox gənclərimiz var. Bəli, biz bugün də onlardan bir neçəsini burada görəcəyik. Bəli, eyni zamanda istəyirəm artıq ilk qonağımızı dəvət edib. Azərbaycan Dövlət Həkimlərin Təkmilləşdirmə İnstitutunun dosenti, tibb üzrə fəlsəfə doktoru Akif Əfəndiyevdir. Xoş gəlmişsiniz. Xoş gəlir, səfa gətirmişsiniz. Buyurun, Akif Əfəndiyev. Nə qədər xoşdur bizi, sizi burada görmək. Amma ilk öncə, əlbəttə ki, həmişə başlayar-başlamaz, siri suallarımızla başlayaq. Suallarına söhbət düşmüşkən, daha çox önəmlidir ki, bizə həkimlər sizi cəlb edir, yoxsa siz onları? Həkimlər necə müraciət edirlər sizə? Həkimlər mənə həm həkim kimi, doktor kimi, həm də müəllim kimi müraciət edirlər. Çünki mənim işlədiyim yer Həkimlər Təkmilləşmə İnstitutudur. Onlar bizə instituta gəlib, orada təkmilləşirlər, dərs keçirik. Mən onlara həm müəllimlik edirəm, həm də həkimlik. Artıq həkim olanlar gəlib bizim institutda, deməli, həm təkmilləşmə kursları keçirlər, həm ixtisas artırma kursları keçirlər. Bir də bir qol var, o da rezidentura təhsili deyilən bir təhsildir. Yəni, tibb universitetini bitirib, heç bir yeni ixtisas almaq istəyən həkimlər, bəli, onlar rezidentura təhsilini bizdə keçirlər. Akif bəy, bir çox ixtisaslaşma kurslarından söhbət açdınız hal-hazırda. Bizə maraqlıdır ki, bax, orada o ixtisaslaşma kurslarının təlimçiləri bizim öz həkimlərimizdir, yoxsa əcnəblərdir? Bilirsiniz, mənim işlədiyim institutun artıq uzun illər tarixi var. Həmişə öz həkimlərimiz, yəni milli kadrlar orada üstünlük təşkil edib. Amma axır illərdə bilirsiniz ki, belə bizim ənənə yaranıbdır. Çox xaricdən gələnlər də var. Gəlirlər bir aylıq, 5 günlük, 3 gün müəyyən seminarlar keçib. Əlaqələrimiz çox sıxdır. Dünyanın demək olar ki, Avropanın bir çox ölkələri ilə əlaqələrimiz var. Çox ölkələrdən gəlib bizdə kurs keçənlər var. Ümumiyyətlə, gənc həkimlər özləri maraqlıdırlar ixtisas artırma kurslarına gəlməyi, təkmilləşdirilməyə. Əlbəttə, maraqlı olmalıdırlar. Ancaq bizim dövlətin qanunu var. Hər bir həkim, deməli, işləyən həkim sertifikat almalıdır, deməli, özünün həkimliyi təsdiq edən bir sənəd. O sənəd almaq üçün də müxtəlif kurslardan keçməlidir. Yəni, bu məcburidir. Hər bir həkim 5 ildə bir dəfə məcburi kursdan keçməlidir. Ancaq o kimin marağı varsa da bizdə həmin ixtisas artırma kurslarının cədvəli var, bütün saytımızda da hər yerdə bu çap olunur. Əgər hansısa həkimin hansısa kursu xoşuna gəlirsə də, orada özünü o ixtisasla artırmaq istəyirsə, o özü gəlib heç bir maniyyəsiz kurs keçə bilər. Akimam, yaş məhdudiyyəti var mı kurslarda işləyir? Heç bir məhdudiyyət yoxdur. Yəni, həkim olan tibb universitetini bitirən şəxslər hamısı yaş məhdudiyyəti yoxdur. Gəlib kurs keçə bilər. Və eyni zamanda, çünki onlar gənclərdir və gənclərin özünün xüsusi baxışı var. Bax, bu da var. Elə gənc baxışdan söhbət düşmüşkən, bizim əməkdaşımız İZO maraqlı bir rubrika hazırı, gənc baxış. Və bu dəfə çox maraqlı bir mövzuya toxunur. Belə ki, nikahdan öncə tibbi arayışın tələb olunması artıq qanunda da var. Amma bu nə dərəcdə istifadə olunur, nə dərəcdə gənclər buna riayət edir, yoxsa yox? Bax, bu haqda İZO danışacaq. Gəlin elə birlikdə gənc baxışı izləyək. Evlilik hər bir gəncin həyatında ən vacib hadisələrdən biridir. Lakin gənclər bu hazırlığa çox vaxt ayırdıqlarından bəlkə də ən vacib nüansı unudurlar. Söhbət nikahdan qabaq müayinədən gedir. Sağlam nəsil və sağlam gələcək yetişdirmək bugün aktual məsələlərdəndir. Bir çoxları belə düşünür ki, ortada sevgi olduqda bütün problemlərin öhdəsindən gəlmək olar. Yalnız ailənin ən başlıca vəzifəsi həm də sağlam nəsil yetişdirməkdir. Bəs şəhər sakinləri nikahdan öncəki tibbi arayışa ciddi yanaşırlarmı? Nikahdan əvvəl tibbi arayış almağa necə baxırsınız? Mən normal baxıram, yəni hər bir gəncin bir borcudur da, yəni həm özünə strafoka kimi, həm də ki, gələcəkdə ailə planları quranda, yəni aralarında bir konflikt düşməsin deməkdən, yəni normal bir şeydir. Yaxşı baxıram, ona görə ki, vacibdir. Almışsınız? Almışam, bəli. Yaxşı baxıram. Almışsınız? Yox, bilirəm, subayam. Subaysınız? Fikirləşirsiniz almaq? Mən baxarım da, görəm insanı. Təbii ki, çox yaxşı baxıram. Çünki nikahdan əlavə nə qədər tez irəli sürülmüş varsa, o qədər də yaxşı olur. Həkimdən keçib gələcək ailənin sağlam olmağı üçün bunu mütləq. Siz almağı düşünürsünüz də özünüzü evlənin? Əlbəttə ki. Müzik
gənclər, biz hal-hazırda gənc tüylərimizin yanındayıq. Onlar qan analizi laboratoriyasındadırlar, öz qanlarını verirlər. Bugün bu qan verməklə onlar öz gələcəklərini təmin edirlər. İlahə, necəsən? Özünü necə hiss edirsən? Yaxşıyam, çox yaxşıyam və hər bir gəncə bunu tövsiyə görərdim ki, yəni, evlənən gənclər mütləq gəlib öz qanlarını versin. Yəni, bu hamıya lazımdır. 5 saylı asan xidmətin həkim eksperti Sevil Əliyevanın fikrincə, arayış almaq gənclərimiz üçün vacib olduğu qədər həm də məxfidir. Qan nümunələri götürüldükdən sonra Respublika Gematologiya və Transfuziologiya İnstitutuna mərkəzləşmiş qaydada göndərilir. Cavabları Bakı və Sumqayıt şəhərləri üzrə 5 iş günü, digər regionlar üçün 9 iş günü ərzində vətəndaşlara təqdim edilir. Cavablar xanım və bəyə ayrılıqda təqdim edilir, çünki cavablar tam məxfidir. Və cavabların nəticələrindən asılı olmayaraq hər bir vətəndaşa nikaha daxil olmaq üçün tibbi arayış verilir. Evlilik həyatına qədəm qoyan cütlüklər əsasən talisimiya, qiç, siflis xəstəlikləri üzrə tibbi müayənədən keçməlidirlər. Onu da deyim ki, ölkəmizdə hər il 300-ə yaxın uşaq talisimiya xəstəliyi ilə doğulur. Təbii ki, nikahdan əvvəl tətbiq olunan müayənə bu sayın aşağı düşməsinə səbəb olur. Odur ki, gənclər, sağlam gələcəyimiz üçün nikahdan əvvəl müayinədən mütləq keçin. Təşəkkürümüzü bildirmək istəyirəm əlbəttə ki, Buta Art Müzika. Təşəkkürlər, gənclər, səsiniz gəlsin. Gənclərimizin başı qarışıb, çünki gənclər hal-hazırda musiqi dinləyirlər. Amma musiqimizlə gələ-gələ əlbəttə bizim kokteyllər də hazır oldu. Nicat, sənə təşəkkür edirik. Bu nə özəllik, bu nə gözəllik. Bugün çox fərqli kokteyllər içəcək. Bu arada Nicat, bu bir həftədir ki, bizə fərqli-fərqli kokteyllər içilir. Bəli, yuxudan öncə südlü kokteyl, belə deyək, əsl köməyimizə gələcək, yuxu gətirəcək. Biraz da enerjimiz balansa düşəcəyim bəncə. Amma bəzən olur ki, elə ədviyyatları istifadə edirik ki, mütləq onu bilməliyik ki, yatmamışdan öncə mütləq dişləri yumaq gərəkdir. Bunu biz demirik, bunu hər stomatoloq deyir və deyir ki, gün ərzində ən azı 2 dəfə dişləri yumaq gərəkdir. Amma bu haqda bunun nə qədər faydası və ya yox, əlbəttə növbəti qonağımız bizə bəlli edəcək qonağımıza gəlincə. Gənc stomatoloq, ələ xüsusda, belə desək, hamilə xanımların sevimli stomatoloqu Fərdi Ağayev. Alqışlarınız. Fərdi Ağayevi dəvət edirik. Xoş gəlib, səfa gətirmişsiniz. Xoş gəlmişsiniz, doktor. Xoş gəlmişsiniz. Mənə maraqlısı budur ki, yəni uşaq stomatoloqu eşitmişəm, ailə stomatoloqu eşitmişəm, amma hamilələr üçün xüsusi stomatoloq olub-olmamağını eşitməmişdim, bəli. Yəni, bunun üçün də xüsusi bir ixtisaslaşdırmaq lazımdır ki, ixtisas artırmaq lazımdır. Ümumiyyətlə, bu dünyada və Avropa məktəbində və ya dünya məktəbində ayrı bir ixtisas kimi hamiləli stomatoloqu deyilən bir ixtisas yoxdur. Sadəcə olaraq ixtisaslaşma var. Çünki bilirsiniz, ümumiyyətlə, xanımların həyatında hamiləlik müqəddəs və dəyərli bir mərhələrdən hesab olunur. Amma bu mərhələlərdə kompleks xəstəliklər bəzən meydana gəlir. Bu xəstəliklər içərisində sıx-sıx rast gəlinəni isə hamilə qadınlarda olan diş problemləridir, ağız problemləridir. Ona görə bununla məşğul olmaqdan ötürü bəzən biz ixtisasımızı daha da artırırıq. Səhiyyə Nazirliyi xüsusilə hamilə qadınlar və yeni doğulmuşlara daha həssas yanaşdığına görə 2006-2008-ci illərdə bir qrup tələbə bir sıra ixtisaslarını artırmaqdan ötürü Türkiyə və Avropa ölkələrinə göndərildi. Mən də hamilə qadınların diş problemlərini daha yaxından öyrənməkdən ötürü getdim.
bizim gənclərimizlə bəzən olur ki, yaşlı nəsil arasında biraz problemlər meydana gəlir. Nədir bu problemlər? Məsələn, mənim öz təcrübəmdə görünür ki, məsələn deyək, qaynana və gəlin gəlir diş həkiminə. Birinci sualları budur ki, uşağa bir şey olacaqmı? Amma düşünən, bəli, düşünən yoxdur ki, bu ağrıdan ananı xilas eləyən olacaqmı, olmayacaqmı? Xilas olacaqmı, olmayacaqmı? Bu bilirsiniz, bu əslində problemləri burdan başlayır və zaman keçdikcə mənə elə gəlir ki, profilaktikada biz diş həkimi olmaqdan əlavə eyni zamanda profilaktikada məşğul oluruq ki, və insanları buna səsləyirik ki, birinci hamiləlikdən əvvəl stomatoloqun müayinəsinə getsinlər. Ondan sonra hamiləlik mərhələsində isə iki dəfə stomatoloqa getmək və müayinədən keçmək vacibdir və məsləhətlidir və heç bir qorxusu da yoxdur. Ümumiyyətlə, qadınların başı nə qədər bəlalıdır, nə qədər işləri çoxdur, ev işləri, çöl işləri, uşağa baxmaq, tərbiyə etmək, dünyaya uşaq gətirmək, bu qədər problemləri, yəni problem deməsə, sadəcə qadının işi çoxdur və bir xanım olaraq buna etiraf etmək istəyirəm. Amma biz xanımlar təkcə öz işimizi deyil, eyni zamanda bəylərin də işini bəzən görürük. Bax, elə növbəti olan rubrikamız Nurun təqdimatında Mən Qadınam rubrikası tam bizə bütün şübhələri yayındırar deyəcək ki, elə kişi işini görən qadınlar ...larla bizi nur tanış edecek. Bəli, zərif və güclü xanımlar. Avtomobili olmayan və ictimai nəqliyyatdan istifadə edə bilməyənlərin köməyinə çox zaman taksi sürücüləri gəlir. Xanım sərnişinləri isə bəy sürücülərin avtomobillərinə minməyə çəkinirlər. İndi isə artıq belə problemlər yoxdur, çünki şəhərimizdə qadın sürücülərin sayı getdikcə artır. Xəzər Teliyə necə apararsınız? 5 qiymətə apararam, qızı. Getdik onda. Mən Qadınam rubrikasının bu dəfəki qəhrəmanı 63 yaşlı Nurcahan Cəbiyevadır. 30 ilə yaxındır ki, taksi sürücüsü kimi işləyən Nurcahan xanımın 12 nəvəsi və bir nəticəsi var. Mən 30 il bundan qabaq başlayanda onda çox az qadınlar vardı maşın sürən. Elə bilginə ki, mən maşını sürən zaman hamısı elə cavan vaxtımdır da. Baxır mənə ki, qadın taksis, qadın taksis. Hətta bir, iki nəfəri mən gözümlə gördüm ki, maşını vurdular başqa maşına mənə baxa-baxa. Nurcahan xanım peşəsinin təhlükəli olduğunu bildirir. Buna baxmayaraq, işinin peşəkarı olduğu üçün müştərilərini, xüsusən də xanımları onunla birgə təhlükəsiz yol gözləyir. Təhlükə ola bilər. Ancaq insanın ağlı şuuru da işləməlidir. Yəni, öz sənətimi sevirəmsə, mən həmişə, maşallah, sərbəst maşın sürmüşəm. Hamısı da məni çox istəyir, klientlərim də, insanlar da, məni tanıyanlar. Hamısı bilir ki, mən, məsəl ki, mən necə maşın sürürəm. Hamısı sevirlər məni. Əvvəllər bu zərif qəhrəmanımın işinə qeyri-adi baxanlar, indi artıq taksi sükanı arxasında Nurcahan xanımı görməyə öyrəşiblər. Onun həmkarlarına isə tək bir məsləhəti var. Ayağınızı qaza basarkən ehtiyatlı olun. Ehtiyatlı olun ki, özünüzün və doğmalarınızın faciəsinə səbəb olmayasınız. Thank you.
Bravo Buta Art Musica. Həqiqətən də çox gözəl musiqilərdir və bugün biz musiqi duyumumuzu əlbəttə Buta Art Musica etibar etmişik, xüsusilə Vüqara və Elçinə. Təşəkkürümüzü bildiririk, amma qonaqlarımız var ki, qonaqlarımızla da efirimizi davam elətdiririk. Təbii ki, söhbətimiz çox maraqlı bir yerdədir. Mən hal-hazırda əminəm ki, bizə gənc ailələr baxır. Belə sizin söylədiyiniz problemlə onlarda qarşılaşıb. Amma kiçik bir ayşəyə çıxmaq istəyirəm. Bəzən deyir ki, xanımlar narahat olur, uşağa bir şey olar ya yox. Axı, bu Azərbaycandır və Azərbaycan qadınıdır. Ona görə də öz övladına, öz sağlamlığından daha öncə belə desək, öz övladına görə narahatdır. Bir şey soruşum, ölkədə belə stomatologlar çox azdır. Yəni, gənclərimiz, gənc ailələrimiz bilmir hal-hazırda hara müraciət eləsin. Səbəbi nədir? Bu sahədə stomatologların ixtisaslaşması bayaq dediyim kimi olmadığına görə, yəni bu individual xarakter daşıyır. Bir də ümumiyyətlə yəni bu sahə ona qədər çox meyil olmur ki, bizdə bir sıra çıxan problemlərə görə və bu problemlərdən qaçmağa görə stomatologlarımız çox bundan məşğul olmur. Yəni stomatologiyanın digər sahələrinə daha çox meyil edirlər. Amma hal-hazırda var hamilə qadınlarla işləyən stomatologlarımız. Günü-gündən daha gənc stomatologlarımız xaricdə, Avropanın digər ölkələrində təhsillərini artırmaqla müvəffəqiyyətlə davam edirlər. Elə düzgün qeyd elədiniz ki, bu sahədə ixtisaslaşdırma yoxdur. Bu baxımdan bəlkə hakim həmsəyə müraciət edək. Bu baxımdan ixtisaslaşdırma ola bilərmi bizdə olsun, yoxsa ehtiyac yoxdur? Siz nə deyirsiniz? Yox. İxtisaslaşma belə ayrıca bir fən kimi əlbəttə belə biraz o elə ona qalsa hər bir ixtisas biraz çətindir, amma məsələn məsələ qaldırıb o ixtisas artırma kurslarının içərisində məsələn hamilə qadınlarla davranış, oradakı dişlərin problemləri haqqında əlbəttə bir neçə dərs, seminar və yaxud belə keçirmək olar. Yəni məlumat vermək olar. Mən bunun tərəfdarıyam əlbəttə eləmək olar. Onu məsələn müzakirə edib onu məsələni həll eləmək olar. Elə belə böyük problemdirsə. Mən sizə bir şey deyim, mənim öz ixtisasım otolaringoloqam mən, yəni burun-boğaz qulaq həkimiyəm. Bizdə də elə məsələn hamilə qadınlarda eşitmə problemləri, hamilə qadınlarda, yəni hamiləlik Allahın qadına, ümumiyyətlə insanlara verdiyi böyük bir nemətdir. Çünki o insan deməli nəsli artır, insan nəsli davam edir. Amma o qadınlara bayaq siz dediniz, olduqca böyük problemlər yaradır. Yəni uşaq nə qədər böyük bir nemətdirsə də onu dünyaya gətirənə qədər qadınlar çox böyük əziyyətlərdən keçirlər. Ona görə də hər bir orqanizmdə hardasa nə isə bir yanlışlıq, hardasa bir məsələn patologiya varsa da əvvəl özünü sezdirməyən, hamiləlik elə bil onların hamısını vulkan kimi üzə çıxardır. Ona görə də hər bir ixtisasda siz deyirsiniz, bütün ixtisas həkimlərinin həkimləri soruşsanız, hamı hamilələrdə müəyyən problemlərin olduğunu deyəcəkdir. Məsələn, mən sizə burun-boğaz həkimi kimi onu dedim. Ona görə də hamiləlik kafedralarında, hamiləliklə məşğul olan kafedralar bunları qeyd edirlər. Amma bu deyilən problem əlbəttə önəmli problemdir. Onu yəqin ki, ixtisas artırma kurslarına əlavə etmək pis olmaz. Tibb elə bir sahədir ki, durmadan inkişaf edir və hal-hazırda tibbin imkanlarını nəzərə alsaq, biz deyirik ki, aman Allah, məsələn, görmədiyimiz elə əməliyyatlar var ki, heç biz məsələn, həyatımıza da keçirilməmişdir. Artıq ürəyin də belə bir qəlbdən çıxarıb digər bir bədənə verilməsi, transplantasiyası var ki, bu əməliyyatlar artıq keçirilir. Göz qabağında və uğurla da həyatı keçirilənlər olur. Hətta bax, bu cürlə ixtisas artırma kurslarını xaricdə olan təcrübədən bizdə nə olsa yaxşıdır, yoxdur, amma biz istərdik ki, olsun. Yox, standartlara uyğunlaşmaq lazımdır. Məsələn, Avropa yaxud dünya standartları var bu təbabətdə. Əlbəttə, biz uzun müddət indi bir başqa ölkədə yaşamışıq. İndi o müstəqilliyimizin tarixi bəlkə də Avropa ölkələrinin müqayisədə biraz azdır. Amma sizə deyim ki, bu 20 ildə, müstəqilliyimiz qısa müddətində biz çox böyük işlər görülüb bizim səhiyyədə. Bu, dediyiniz o standartlara artıq uyğun təhsil sisteminə gəlib çıxmışıq. Məsələn, sizə bir dənə haşiyə çıxım ki, məsələn, Rusiya kimi böyük bir dövlət hələ rezidentura təhsilinə keçə bilməyib, yaxud keçməyibdir. Bizim dövlətin elə böyüklüyü ondadır ki, məsələn, biz Azərbaycan Tibb Universitetini bitirən insanlarda rezidentura təhsil, yəni ümumi dünya təhsil sisteminə qovuşmuşuq biz. Onlarda olan bir şey biz... Hala olsun, bax, bu baxımdan tibbimiz alışa dəyər. Rezidentura təhsili bizim insanlara nə verir? Onlar yəni ümumi, məsələn, bizim diplomla və yaxud gedib hayatınızda 2-1-3-1 imtihan verməklə, məsələn, xarici dövlətlərdə işləmək hüququ qazan. Məsələn, Rusiyanı qutaran insan onu eləyə bilməz. O gərək təzdən rezidenturaya girsin hansısa bir ölkədə. Yəni, bu, burada bir şeydə dövlətin bir qayğısına qeyd etməliyəm ki, rezidentura təhsilinə, rezidentura bizdə tam pulsuzdur. Yəni, pulsuzdur və rezidenturada oxuyan insanlara da hər ay vacib verilir, maaş verilir. İndi rezidenturanın sonra bir dəki həmin
insanlara artık təyinat da verilir. Yani qurtarandan sonra gedib haradasa işləmək, yani işsiz qalmaq söhbəti də artıq bizdə bu həkimlər üçün, gənc həkimlər üçün elə bilir ki, həll olubdur. Təyinat vaxtı rezidenturan bitirənlərin əksəriyyəti Bakıda qalmaq istəyir, yaxud, yaxud Bakı ətrafı şəhərlərə. Rayonlara getmək istəmirlər. Rayonlara, bizim regionlara getmək istəmirlər. Axı, bu biraz düzgün deyil. Əgər rezidenturan bitirmişsənsə, sən yüksək ixtisaslı həkimsənsə, rezidenturan bitirmək nə deməkdir? Hər hansı bir ixtisas üzrə bunun artıq müəyyən qədər təcrübəsi var. Gedib regionda işləmək lazımdır. Bəs regionlardakı insanlara kim qulluq etməlidir? Bəs xaricdən gələn həkimlərimiz gəlirlər, onlar indi bir gün, iki gün qaçıb gedirlər sonra. Amma insanlara qalan öz milli kadrlarımız olmalıdır. Bax, həqiqətən də çox gözəl bir mövzuya toxundunuz. Mən şəxsən rayonlara gedib gezən zaman təcrübə və deyirəm ki, Azərbaycan hansı bölgəsində olurum? Deyirəm, Qəbələyə gəldim, deyirəm, mən Qəbələni sevirəm. Tovuza getdim, deyirəm, yo, Tovuzu sevirəm. Bərdəyə gedirəm, Şamaxıya gedirəm. Sonra gələndən sonra Bakıya qərara gələ bilmirəm ki, mən axı haranı sevdim. Axı bütün əyalətlərimiz o qədər gözəlləşib ki, həqiqətən də istər infrastruktur baxımından, insanların insanlara olan münasibətindən, yəni rayonlarımız, əyalətimiz həqiqətən də gözəldir. Bizim rayonlarda da ixtisaslaşmış həkimlərə və müəllimlərə ehtiyacımız var. Ola bilər hardasa komfort nöqteyi nəzərindən bir balaca Bakıdan geri qalmaq olsun. Amma digər bir məsələ də var. Vətənpərvərlik bəs harda qaldı? Sən işləmə, mən işləməyim, bəs bu regionlarda kim işləsin? Yəni Azərbaycan milləti deyil, Azərbaycan xalqı deyilən bir məfhum var, onu hamımız bilirik. Çox gözəl vurğuladı Akif Məmə, həqiqətən də. Akif Məmə, bu hələ bəzən dediniz bir fikir ağlıma gəldi ki, bəzən biz də çalışırıq ki, kimisə işə salaq, işə düşməyək. Elə bizim bir həmkarımız var, Vasif. Vasif hər kəsi kimisə nə vaxtsa işə salır. İşə düşdük deyir, amma burada nəyə toxunur? Sosial mesaj öntürür. Bu dəfə də işə düşdükdə Vasif siqaret çəkməyin ziyanından danışıb. Amma ziyanından necə danışıb? Maraqlı bir protivaqaz giyinib simasına, şəhəri Bakı şəhərini gəzib, elə şəhərimizdə olan gəzən dolaşan əyalətdən, rayondan, Bakıdan olan vətəndaşlara yaxınlaşıb və onlara təklif edib ki, artıq bu siqaretdən vazgeçin. Niyə? Çünki mən boğuluram. Mən təmiz şəhərdə yaşamaq istəyirəm. Mən təmiz hava ilə nəfəs almaq istəyirəm. Və mənim borcum deyil ki, sizin çəkdiyiniz, özümüzü zəhərlədiyiniz siqaret mənə də zəhərləsin. Bax, bu sosial mesajı biz də sizə yönləndiririk. Bəlkə bu mesajı izlədikdən sonra artıq siz də ziyanlı vərdiş olan siqaretdən vazgeçərsiniz. Dünya Səhiyyə Təşkilatı xəbərdarlıq edir. Siqaret çəkmək sizin sağlamlığınız üçün təhlükəlidir. Bəs ətrafdakılar? Qapalı şəraitdə tütün tüstüsü hər tərəfə yayılır və onun zərərli təsirinə həm siqaret çəkənlər, həm də çəkməyənlər məruz qalırlar. Bu adətən passiv siqaret çəkmə adlanır. Hal-hazırda sübut edilmişdir ki, passiv siqaret çəkmə ağciyər xərçənginin əmələ gəlməsinin əsas risk amillərindəndir. Passiv siqaret çəkmək xüsusilə də uşaqların sağlamlığı üçün təhlükəlidir. İctimai yerlərdə siqaret çəkənlərə sözünüz nə olar? Çox pis. Yəni, siz ictimai sözünü işlədirsiniz, ümumilikdir, ümumilikdə xüsusilik ola bilməz. Çəkmən adama ziyanı böyükdür. Metronun qabağında və yaxud hansısa bir molun qabağında çəkmək məncə düzgün deyil. Özləri bilərlər, şəxsi işləridir. Çox pisdir, çəkmək olmaz. Mütəxəssislər də siqaretin siqaret çəkəndən çox ətrafdakılara ziyan olduğunu təsdiqləyir. İndiki cəmiyyətdə, çayxanalarda, insanların toplaşdığı bir yerdə, klublarda daha çox siqaret çəkilir. Bundan başqa siqaret nəinki insanın öz orqanına ziyandır, ətrafdakına daha çox ziyan yeridir. Çünki istədin, istəmədi. Sən bu cəmiyyətdə bir yerdə olursan, bərabər nəfəs alırsan, bu da siqaret çəkmənə dolayısıyla orqanizmə təsir göstərir. Since
sintezler idi. Sintez ise kimden geldi? Buta Art Music'ten geldi. Bravo. Teşekkürümüzü bildirmek istedik. Bəl Akif Bey, sizin de bize hansısa bir məlumatınız var idi. Tikli şəhər dediniz, yani bu siqaretin əlaqədar. Mən bugünkü məlumatdır, yani yeni məlumatdır. Ümumdünə Səhət Təşkilatı dünyanın tikli şəhərləri siyasını açıqlayıb. Çox fərəhləndirici haldır ki, biz Bakını bir çirkli şəhər kimi tanımağa öyrəşmişik. Heç də elə deyilmiş. Deməli, 135 şəhər içərisində Bakı 91-ci yerdə. Yəni, biz ən təmiz şəhərlər, məsələn, bizim ətrafımızda Avropanın bir çox şəhərləri bizlə eynidir. Məsələn, ona görə də bu da heç bir pis fakt deyil. Yəni, Bakımız artıq təmiz şəhərlər sırasına daxil etmək olar. Sevinirik, əlbəttə ki, buna. Bu çox gözəl bir faktdır, amma ziyanlı vərdişlərində dişə də ziyanı var, düzdür mü? Bilavasitə. Bəli, bilavasitə diş problemlərinin, ağız boşluq problemlərinin çıxmasında siqaretin rolu az deyil. Siz bir stomatolog kimi, bax, gənclərə tövsiyə edin. Çünki hal-hazırda şəxsən mən sükan arxasında olan zaman, universitetlərin qabağından keçəndə gəncləri əlində siqaret görən zaman çox qıcıqlanıram. Ona görə qıcıqlanıram ki, onlar o siqareti çəkilən vaxt ərzində hər hansı maraqlı bir kitab oxuya bilərlər, hər hansı maraqlı bir məlumat toplaya bilərlər ki, nəinki boş vaxtlarını bu siqaretə həsr edirlər və gənclik dövrəndən artıq öz bədənlərini zəhərləyirlər. Ümumiyyətlə, siqaret təkcə ağız boşluğu və diş xəstəliklərinə yox, ümumi bütün bədəndə digər orqanlara, digər sistemlərə də böyük zərbə vurur. Amma mən stomatolog kimi ağız boşluğundan danışsam, birinci, əgər gənclərimiz siqaret çəkirsə, ilk öncə ağız qoxusundan əziyyət çəkəcəklər. Yəni, mənə elə gəlir ki, heç bir gənc istəməz sonra ağzından qoxu və yanındakılar ondan ağız qoxusuna görə qaçsın. İkinci bir mərhələ diş rənginin dəyişməsi. Hər bir insan sevər ki, onun dişi bəyaz olsun və ya bəyaz dişi olan bir insanla daha istəyər ki, təmaslı olsun. Nəinki dişləri sarı bir və ya çox siqaret qəbul edən insanların dişlərində qatran və nikotin ləkələri olur. Bu ləkələr isə hər halda qıraqdan heç də yaxşı görsənmir. Çox gözəl bir məsləhət idi. Təşəkkürümüzü bildirmək istəyirik və bir daha qeyd edirik ki, bu günləri bizim özəl qonaqlarımız oldu. Qonaqlarımıza gəlincə isə Azərbaycan Dövlət Həkimlər İxtisaslaşdırma İnstitutunun dosenti, tibb elmləri üzrə fəlsəfə doktoru Akif Əfəndiyev idi bizim qonağımız. İkinci qonağımız isə... Bəli, gənc stomatolog, xüsusən də hamilə xanımların ən çox sevdiyi stomatolog Fərdi Ağayev. Təşəkkürümüzü bildiririk sizə və söhbət təşəkkürlərdən düşmüşkən gəlin dostlarımıza da təşəkkürümüzü bildirək və bir daha qeyd edək ki, elə bizim gənclərin ən çox enerji mənbəyi alkohol yox, elə Hell energetik içkisi olsun. Hell həqiqətən də insanlara enerji, pozitiv dolu gün bəxş edir və özünüzü çox gözəl hiss edirsiniz. Odur ki, elə gününüzü Hell ilə keçirtsəz, əmin olun ki, yalnız və yalnız pozitiv dolu köklənəcəksiniz. Növbəti təşəkkürüm əlbəttə ki, dəyərli dostum Saloğlu olacaq. Saloğlu Azərbaycanda hər dəfə bunu deyirəm və yorulmadan deyirəm ki, 17 ildir ki, Azərbaycanda fəaliyyət göstərir. Eyni zamanda nəzərinizə çatdırmaq istəyirəm ki, Saloğlu təkcə mebel mağazası kimi deyil, artıq Babək prospektində yerləşən mağazalarına yaxınlaşaq. Siz eviniz üçün xüsusi aksesuarlar da əldə edə bilərsiniz ki, bax-bax aksesuarlar da əldə etmək üçün əlbəttə Saloğluya getmək gərəkdir. Və eyni zamanda qeyd edim ki, Saloğluda 2 mebel dəstə yataq otağı və qonaq otağı 1037 Azeynədir. Ulduz 14 bu nömrəri əzbərləyin və səhraçılar açılmaz dəyərli dostumuzla əlaqədə olun. Biz isə FD House-a təşəkkür etməliyik. FD House-ın barmanı Nicat bizimlə bərabər idi. Nicat, təşəkkür edirik ki, bizim müxtəlif dəyərli kokteyllərini xüsusilə də sağlam kokteyllərlə feyzab etmiş oldun. Bəli, FD House-a da təşəkkürümüzü bildirik, çünki ən səmərili vaxtınızı ən əyləncəli şəkildə və ən münasib qiymətə yalnız FD House-da keçirə bilərsiniz. Təşəkkürlərimiz bitmir. Geyimimizə görə təşəkkürümüz olacaq ki, mənim təşəkkürüm geyimimə görə xüsusilə Türkan mağazasınadır. Mən isə Fikrət Collection-a, həqiqətən də Zövqlü bəylərin tək məkanı və tək seçimi olan Fikrət Collection-a təşəkkürümü bildirirəm. Mən isə əlbəttə makyajıma və saçıma görə usta xanıma, vizajıma görə isə usta Afçıqaya təşəkkür etmək istəyirəm. Əlbəttə ki, hər biri Arxide, Beauty VIP-də çalışırlar. Çox təşəkkür edirəm dəyərli dostlarımıza. Efirimizin sonunu isə gənclər sizə təşəkkür edirəm. Hal-hazırda yatmayıb oyaq qalan sizə gənclər təşəkkür edirəm. Və eyni zamanda bizim dəyərli musiqi bəndimiz bizimlə bərabərdir ki, bu da Buta Art Music. Vüqar və Elçinə təşəkkür edirəm. Alqışlayırıq gənclərimizi. İfa sizdən gəlsin.